Azərbaycanda koronavirus infeksiyasına yoluxma hallarının artması həyəcan təbilinin çalmasına səbəb olur. Belə ki, son sutkada 104 yeni yoluxma halı qeyd alınıb ki, bu da mövcud vəziyyətdən xəbər verir. Ölüm faktı da kifayət qədər ciddi narahatlıq doğurur. Bu mənada karantin rejiminin yumuşaldılması nəticəsində ölkə ərazisində şənliklərin keçirilməsinə icazə verilməsi bizi arxayın salmamalı, əksinən daha məsuliyyətli olmağa vadar etməlidir. Çünki sözü gedən xəstəliyin yayılmasının qarşısını yalnız sosial məsafəni qorumaq, tibbi maska taxmaq və gigiyena qaydalarına əməl etmək kimi sadə üsullarla ola bilərik. Əks halda yenidən xəstəxanaların dolub daşması qaçılmaz olacaq. Biz iki dəfə çox böyük problemlərdən keçdik. Təbii ki, bunların xəstələrimizin yerləşməsində elə də ciddi bir problemlərlə rastlaşmadıq. Ancaq Allah eləməsin ki, artım olsun, biz bir də o hadisələri yaşayaq. Bunun da ən yeganə yolu təbii ki, bizim vətəndaşlarımızın ən azından 80% peyvəndləşmə işindən keçirilmələri məsləhət görülür. Və bilirsiniz ki, peyvəndləşmə işi də müəyyən vaxt tələb edir, növbəli əsasında keçirilir. Dünya təcrübəsi göstərir ki, yumşalma tədbirləri infeksiyanın yayılma sürətinin artmasına səbəb olur. Ona görə ki, yumşalmalardan sonra insanlar ehtiyatı əldən verərək nəzərdə tutulan qaydalara əməl etməyi unudurlar. Ancaq unutmaq olmaz ki, insanlar arasında təmasda artım və ya tövsiyə olunan qaydalara kütləvi şəkildə riayət etməmək də virusun artmasının başlıca səbəblərindəndir. Qaldı digər məsələlərə, təbii ki, biz ara məsafəni qorumaqla, belə dezinfeksiya edici maddələrdən istifadə etməklə və qapalı yerlərdə maskalardan istifadə etmək şəraitində bu xəstələrin artmasına səbəb olmarıq. Yəni, imkan yaratmamaq lazımdır ki, bunlar artsın. Təbii ki, baxmayaraq ki, bizdə belə deyək, yüngülləşmələrə çox gedilib, artıq metrodan istifadə olunur, avtobuslardan istifadə olunur və digər toylar da açılır. Ancaq ona baxmayaraq, təbii ki, vətəndaşlarımız biraz da məsuliyyətli olmamız lazımdır ki, bu hadisələr yenidən artmasın. Qeyd edək ki, yoluxma saylarının artması yenidən qapanmalara gətirib çıxara bilər. Bunun üçün də qızıl qaydalar hesab edilən sosial məsafənin gözlənilməsi, fərdi qoruyucu və dezinfeksiya edici vasitələrdən istifadə əsas olmalıdır.